Mollalar yəqin bilməmişdirlər. Şeytan heç vaxt sonda qalib gəlmir. Şeytanın dövranı ona daş atılana qədərdir. Ölkədə daha nə qədər İran agenti var, bunu göydə Allah bilir, yerdə DTX. Hətta tam bilməsə də 100% biləcək. Son həftələrdə baş verənlər də Azərbaycanın təhlükəsizliyinin həqiqətən də yüksək peşəkarlıqla qorunduğunu və çox etibarlı əllərdə olduğunu sübut edir. Onlar öz meydanlarında İranın xarici kəşfiyyətinə heç bir şans vermirlər. İranın xüsusi xidmət orqanları əsasən iki istiqamətdə çox aktiv işləyirdilər. Ənənəvi olaraq keçmiş Sovet ölkələrində və Avropada, Qərb istiqamətində. Bu iki yöndə məqsədlər də, metodlar da tamamilə fərqli olub. Həmişə son vaxtlara qədər də, bəlkə indi də belə idi. Qərb istiqamətində İran kəşfiyyəti vaxtilə KGB-nin Amerika da geniş tətbiq etdiyi yatmış agent metodundan istifadə elirdi. MDB məkanında xüsusilə Azərbaycanda isə taktika başqadır. Burdakı agentlərin çoxu Qərbdəki kimi konservasiya olunmamışdılar. Görünür, İvan Kəşfiyatı öz xutbəpəsəndliyindən Azərbaycanın xüsusi xidmət orqanlarının peşəkarlığını düzgün qiymətləndirə bilməmişdi, həm də və indi bu səhvinin də cəzasını çəkir. Agentlərini dəstə-dəstə yaxalamaqla, diplomatlarını, casus fəaliyyətlərini ifşa edib ölkədən çıxarmaqla Azərbaycanın xüsusi xidmətləri onlara kimin kim olduğunu başa salır və peşəkarlığı təsdiqləyir. İran xüsusi xidmətlərinin tozuna düşənlər əlbəttə bədbəxt insanlardılar. Amma əsas olan budur ki, onların ağibəti başqalarına dərs olmalıdır. Biz Sosial şəbəkələrdə hələ də İran təbliqatına aparanların olduğunu təəssüf ki, görürük. Böyük ürəy ağrısıyla görürük. İnsanın hansısa səbəbdən başqa bir dövlətə rəğbəti ola bilər. Bunu normal qarşılanmaq mümkündür, amma o dövlət sənin vətəninə qarşı, vətəninin maraqlarına, müstəqilliyinə, suverenliyinə qarşı çıxırsa, göz nümayiş etdirirsə, hədəliyirsə Artıq belə bir dövlətin tərəfinə tutmaq vətənə xəyanət etmək deməkdir. Söhbət təkcə hüquqi xəyanətdən də getmir. Vətənə mənəvi xəyanət daha pisdir, daha ağırdır.